Norbatçı Gölburaklılar, Kabele Gazilerinin kadrımızı, Hasan Özal'ınla, burada iştekiler, Hırpmalı olan dağılık rehberler adına, hepsinin görüşe gelmiş bütün hizmet eşyatına rehberler adına salamlarım. Bu iki görüşümüze onlara. Herhalde bugün mezun adı kazanan uşakların öz arzuları, öz fikirleri var. Biz hiç kim onun arzu fikrine şerik çıkabilmeli, herhalde öz arzu fikri var. Biz daha zöyle ki olan öz arzularına, öz niyetlerine çalışıyoruz. Torpaq meselesiyle bağlıdır. İslahat dövründe mene torpaq verilip ailemize 56 sot. 2021-ci ilə kimi mən həmin torpaqdan istifadə eləmişəm. 2021-ci ilin dekabrında mənim torpağımı başqasının adına sənədləşdiriblər və o gündən bu yana mənim torpağım yoxdur. Bizim də şikayətimiz elə çıxbarədədir. Bizim o maksimimizdə çox zəifli çıxbarımız. Akademiklərimiz işləmir, televizyonlarımız aça bilmirik. Sizdən xahiş edirik ki, o işıq məsələsini bizim... Mənim bir xahişim var idi. Bizim mədəniyyət evimiz 2009-cu ildə tikilib istifadəyə verilib. Binanın təməli möhkəmdir, yaxşıdır. Ancaq dam örtüyü bərbad vəziyyətdədir. Onun üstünün dam örtüyünün dəyişilməsinə köməklik edəsiniz bizə. Bir də ki, yollarımız, küçələrimizi su gəlib, bütün kanallar atıbdır. Maşın ya keçə bilmir. Elə bir çaydır. Bura çatan kanallardır şimdi küçələrimiz. Heç olmasa bir neçə reis bunu töküb düzeltmək olardı. Gözbarağın içindən keçən magistral xəttdən, yəni deyirəm, asfalt xəttinin köhnəlməsi nə əlaqədə var mı? Bu anda bir gəlinlik. Kəndin o tərəfində uşaqlarımız var. Orada xahiş edən bir də zebradır, nə deyim, o qoyarsızdır orada bir uşaqlar keçmək üçün. Yolun aşağı tərəfində bir oba var. Biz, mən təkib edirəm, ora bir zebradır, nə bilim, bir şifat, bir el bir işarə qoyulsun ki, ora bir uşaqlar rahat keçsinlər.